Amesalam, dünün kitap kurduk kafesinde Halloween Parti teşkilildi. Halloween Parti'ni vloglamak istedim evvel, ama sonra hemen fikrimden daşındım. Niye daşındım? Çünkü Halloween Parti çok klasik bir şeydi. Yani onu her yerde görmemiz mümkündü. Ben size Halloween Parti'den sonra kafenin vəziyyətini göstereceğim ki, kafenindeki. İndi hal-hazırda kafeni təmizləyəcək və sonraki vəziyyəti bir də bu video çəkəcəm. Demək olar ki, bütün kafeni təmizlədi, sadəcə bu otaq qalıb, bu otağın vəziyyətini göstərəcəm. Bu otaqda qrim olurdu deyə, hər yer kraska, boya olubdu. Yəni, əsas qrim otağı idi bura. Burada uşaqlar kosmetikaları çəkirdilər, istədiklər face art seçib. Və ondan partiyaya qoşulurdular.